Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna'nın bütün bölgelerinde dekabrın 25'i seher saatlerinde hava haberdarlığı ilan edilir. Rusya qırıcılarının o cümleden xəncərlərin daşıyıcısı MiG-31'in havaya qalxması barədə məlumat verilir. Oku24.com xəbər verir ki, Ukraynanın şərqində və cənubunda həm də qərb və şimalında hava həyəcanı elan edilib. Həmçinin Kırımda, Donetsk və Lugansk vilayətlərində hava hücumu barədə xəbərdarlıq edilib.